Bəzən insan vəhşi təbiətə o qədər yaxınlaşır ki, sərhədlər görünməz olur. Michio Hoshino'nun hekayəsi insanın vəhşi təbiətə olan sevgisinin həm möhtəşəmliyini, həm də ölümcül həddini göstərən nadir talelərdən biridir. Michio Hoshino 1952-ci il 27 sentyabrda Yaponiyadan anadan olub. Öz dövründə vəhşi həyat janrında fotolar çəkib. Bu cür işlərinə görə o hətta Ansel Adamsla müqayisə olunurdu. Vəhşi həyat və xüsusilə ayı fotoları ilə məşhur olan fotoqraf Michio Hoshino qaldığı çadıra hücum edən ayı fotosu ilə daha məşhur olub. Hoshino 1978-ci ildə Yaponiyadan Alyaskaya köçür. Uzun müddət orada yaşayıb. Yaponiya televiziyası üçün qonur ayılar haqqında sənədli film çəkmək niyyəti ilə bir komanda ilə birlikdə Rusiyaya, Kamçatka yarımadasına gedir. Rus bələdçilər ona ayıların təhlükəli olduğunu və evdə yatmasını təklif etsələr də o çadırda qalmağa üstünlük vermişdi. Göl kənarında quraşdırdıqları çadırda dincələn Michio Hoshino qəfildən meşənin içindən çıxan qonur ayının hücumuna məruz qalır. Komandanın digər üzvləri Hoshino'nun qışqırıqlarını eşidəndə ayı artıq onu çoxdan meşənin içində sürüyərək aparmışdı. Bəzi məlumatlara görə ölümündən sonra aparılan araşdırmalarda ayı çadıra girərkən Hoshino hər şeydən əvvəl kamerasını götürüb və özünün sonuncu fotosunu, yəni qatilini çəkib.